bir şeye dokunmazdır. Yani orada bildirdiğiniz için teessüf ki 5800 geri ihtisaslı. Niye teessüf? Teessüf bu geri ihtisaslara göredir yoksa götürülen tarafa göredir? Ben bu meseleye burada toxunmak istemezdim, ancak toxunacağım. Təəssüf niyə? İxtisasınız nədir? İddiasız mənim. Okey. Mənim hər il minimum 500 tələbə məktəbə qədər qalır və hamı işsizdir. Bilirsiniz niyə? Çünki 5800 qeyri-ixtisasçı öz ixtisasında gedib işləməyən insanlar gəlib onların yerində oturublar. Sizcə onlar ədalətsizlik deyilmi? 220 tələbəmiz hal-hazırda imtihan verib, keçib oturub gözlük, çünki yer yoxdur, keçə bilmiyorum. Bir deyim. Və baxın, mən bir dəfə bu məsələyə toxunmuşam. Pedagoji Universitet və yaxud Pedagoji Universitet əsaslı bazadır, çünki bütün məktəbə qədər, belə deyik də, digər fakültələr açan hər yer Pedagoji Universitetdən proqramları götürür və onun proqramı üzərindən gedir. İbtidai təhsil fakültəsinin və bəzən hamı deyir ki, oxşardır da, nə var ki, 100% oxşardır. Sizi inandırır ki, bir fənni belə üst-üstə düşmür. Ümumi fənləri qoyandan sonra, pedagogikada, tarixdə, azərbaycan, ingilis dilində mən bunları 30% fənləri keçər, bütün pedagoji universitetdə keçilir bu. Yerdə qalan 70% fənnin biri belə oxşardır. İbtidai təhsil fakültəsində dərs deyən müəllimimiz, Gülşən xanım məni yəqin ki, təsdiq edir. Bu bilirsiniz nə demək? Mən necə gəlib iqtisadi müəllim işləyə bilmərəmsə, siz düşünürsünüz, bəlkə yaxşı müəllimsiniz ola bilər, ancaq siz o incəlikləri bilmirsiniz və onu öyrənmək üçün 4-5 ilinizi sərf edirsiniz orada və o 4-5 il bəs edir. İndi bəlkə ola bilər peşəkar müəllimsiniz, çünki müəyyən müddət işləmişsiniz, ancaq 4-5 il artıq eləyəcəyinizi eləmişsiniz. Baxın, hər kəs öz iqtisasıdır. Vaxtında əgər elə məktəb, baxçada işləmək istəyirsiniz, sən məktəbə qədər seçərdiniz, orada, belə deyək də, orada oxuyarız. Ancaq biz tələbə olanda, siz iqtidai sinif fakültəsinin tələbələr bizim deyib varlığına aşağı baxırlar ki. Mən hər birinizdən həqiqətən, yenə deyirəm, heç kəsin şəxsi qərəzi deyil yoxdur,
Ancak istiyordum ki herkes öz yerinde gözaltı olsun. Her gün